Asima 4-1. 4-1 oldu. Şimdi Erben temiz yok idi. Verdiler Katar'a verdiler. Gözler, kabakaylı gözler. Bir iki ile Anzaf. Anzaf bir iki. İstifadeler. Boşalma. Ay İsmail sıkılır. Aa gözlüyüz ki sen gelesen. Zor kütele sonra. Aç sağ ol. Aç özünü ver. Aç özünü ver. Beşe yaktı. Özün ele. Sen topu. Ya topu. Yatan kimi vurdu ama o kal yok. Ele ele yakşı da ele. O ne ele? Ağaç sal ele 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 ayladı. İki tane ele bir iki. Hoppa. Al al. Şembelem gördün. Abele görsen eleme lazım. Ele. Yaşa. Aynen yaşa. Bir iki başa yok lazım. Sen sık onu. Vaxta bak, vaxta. Vaxta bak. 2 dəqiqəm var elə, rahat. Hələ heç nə həll olmadı. Junior A individual committee under 16 kilos. 2 dəqiqəm var elə. Final. Tatami number 1. Ben. Ben Rahuma Tunisia. Aka. Şuayi. Zor tele. El göster. Bir tane hal alın. Alın. Al. Zor tele özün ele. Filiste işte. Hoppa. Hoppu. Fırlat bir tane. Fırlat sonra. Ya artık şeyler lazım değil. Fırlat bir tane de fırlat. Çok tele çığır. Hadi su hadi. Döndürme. Şimdi
sen, indi sen. Cadet Bey individual committee under 57 kilos of the tummy number one final. Bir dakika. Bir dakika. Yeah, I mean Tunisia. Kəmər at, at kəməri. Fidos mənə at. Saxla sonra dala qaç. Yox qaçma, qaçma. Ay! Əla. Çünpan. Mal gəna mal. And the winner of the gold medal of senior men committee of the 16 Turkey.
Avropa çempionatına qatıla bilməsəm də, mənim üçün yarışlar önəmlidir. Sağ olsun məşqçilərimiz, Rəhman müəllim, köməkçi Rəşad müəllim. Çox sağ olsunlar ki, əziyyətləri var üstümüzdə, əziyyətləri böyüdür. Əlimdən gələni əsirgəmədim. Əlbəttə ki, çalışmışdım, inanırdım, şükürlər olsun ki, arzuma da çatdım. Arzum deyəndə ki, yəni, hər bir yarış mənim üçün arzudur. İnşallah da bundan sonra nailiyyətlərim tükənməz olar, inşallah qələbələr qazanaram Allah köməkliyi ilə.